dövrün alimi yazarı oldum. Ötüşen illerin bezarı oldum. 82-ci ilin ozanı oldum. Qəlblərə iz saldım əzizə ana. Deyirlər dahilər ölməyə haqdır. Haqqın dərgahında yerini tutdum. Xalqın uğrunda çalışdım, durdum, sevilib yaşadım əzizə ana. Tanıyan tanıdı bildi ki sənsən. Yazdığım əsərdə duydu ki sənsən. Aləmə səs salan el qızı sənsən. Tarixə çevrildin əzizə ana. Qəddim əyilmədi, düz gördüm səni. Yazar gördüm səni, yüz gördüm səni. Aləmdə silinməz iz gördüm səni. Qeyrətin yaşayır əzizə ana. Neçə tarixləri yazandı səndə. Sabirin sirrini yozandı səndə. Nişatı əsərdə tapandı səndin. Dastansan dillərdə əzizə ana. Nə qədər yazmışsan bunu mu deyim? Hansı hekayəni tərif eyləyim? Qızıl sahilləri mən seyr eyləyim. Ölməz şəxsiyyətsən əzizə ana. Yoxluğun qəddimi hər dəfə əyir. Erkinəm, yazıram qısaca şeir. Silinməz tarixi danınmı, xeyir. Nənəmsən, anamsan, əzizə ana. Nənəmsən, anamsan, əzizə ana.